Bəli, düşmənin törədə biləcəyi bütün təxribatların qarşısında müzəffər Azərbaycan ordusu gecə-gündüz ayıq-sayıq dayanır. İşğaldan azad edilən ərazilərdə, eləcə də zəfərlə başa vurduğumuz 44 günlük vətən müharibəsində düşmən tərəfindən atəşə tutulan yaşayış məntəqələrimizdə isə tikinti bərpa işləri davam etdirilir. Müharibə zamanı Ağdamda yararsız hala salınan təhsil ocaqlarından biri də Rahib Məmmədov adına Mahrızlı kənd tam orta məktəbi idi. Digər yerlərdə olduğu kimi artıq bu məktəb üçün də yeni bina tikilir. Bura Mahrızlı kənd tam orta məktəbinin binasıdır. Bugün səhər saatlarından düşmən tərəf bu kənd istiqamətində bir neçə ağır mərmi atıb və atılmış top mərmilərindən biri məktəb binasına düşüb və məktəbin bir hissəsini dağıdıb, eləcə də sinif otaqlarına böyük zərər vurub. İkinci Qarabağ döyüşü zamanı məktəbin binasının ətrafına 3 mərmi düşmüşdür. Mərmilərin sonuncusu noyabr ayının 2-sində səhər saat 6-da düşmüş və o birbaşa məktəbin binasına dəymiş və məktəbin bir korpusunu tamamilə məhv etmişdir. Məktəbin 25 pəncərəsi, çərçivəsi tamamilə yerindən çıxmış və məktəb tam qəzalı vəziyyətə düşmüşdür. Hazırda Mahrızlı kənd tam orta məktəbi üçün 320 şagird yerlik yeni bina inşa edilir. İki mərtəbəli məktəb binası 5 blokdan ibarət olacaq. Burada sinif otaqlarından savayı kimya, biologiya və fizika laboratoriyaları, hərbi hazırlıq, informatika və hesablama texnologiyası kabinələri də yaradılacaq. İdman və axt zalları, kitabxana, yeməkxana, inzibati otaqlar da qurulacaq. Qəzalı vəziyyətə düşən məktəb binasında həm də fən kabinələri, akt zalı, idman zalı olmadığı üçün şagirdlərin keyfiyyətli təhsilinə mane olurdu. Yeni tikilən binada isə bütün bunlar nəzərə alınıb. Binanın zirzəmisində dəmir beton işləri yekunlaşıb. Hazırda birinci mərtəbədə beton və hörgü işləri görülür. Biz ay yarım işə başlamışıq. Hal-hazırda gördüyünüz kimi zirzəmi işləri tamamlanır, birinci mərtəbənin döşəməsi işləri gedir. İş normaldır, çalışırıq keyfiyyətli materiallardan istifadə edək. Növbəti mərhələdə təbii ki, birinci mərtəbənin dəmir-beton işləri görüldükdən sonra, betonlandıqdan sonra, layihədə göstərilən müddət keçdikdən sonra hörgü işimizi aparacaq. Xatırladaq ki, Mahrızlıda məktəb binası 1987-ci ildə Gürcüstanda baş verən təbii fəlakət zamanı, insanları xilas edən zaman qəhrəmancasına həlak olan cəsur əsgər Rahib Məmmədovun xatirəsinə tikilib. Pərviz İmranoğlu, Rövşən İlyasov, Elgün Qəmbərov, ASTV Xəbər.